Semaya giden yol. Əzizim, toy gecəsi də gəlin öz otağında qəmli oturar. Cəmşidin intizarında ulduzları sayıram. Güman eləmirdim ki, bu gecədə dama gələsən. Salam ata. Gəl. Gəl, gəl bura bax. Bu gecə yeganə gecədir ki, Ay və Venera bir-birinə üzbəyüz dayanıblar. Buradan baxanda sanki bir olduqları görünür. Bəlkə də bir daha ömrüm bu cür gecəni görməyə kifayət eləmədi. Gəl. Bunu xeyrə yolsun. Lakin bu gecə ilk gecədir ki, iki ulduz bir-birinə qovuşdu. Ay üzlü xanımın səni gözləyir. Axı... Həyat yoldaşının onu istəmədiyini düşünməyini istəməzsən, hə? Oldu, oldu. Baş üstə. Ana, mən hazıram. Ağacanın yanına gedirəm. Ağacan, ağacan. Sabahın xeyir. Geyinib, kecinib, hara gedirsən belə? Atanın hücrəsinə gedirəm. Öyrətdiklərinin hamısını bilirəm. Oxu. Şaha söylədi Rüstəm. Əgər gəlsə Rüstəmlə gir meydana, batarlar o səhrada mütləq qana. Buyur indidən şanlı sərkərdələr, qılınçların ağzına çəksin zəhər. Bu sözlərdən Əfraziyab oldu şad, sınıq könlünə dərdi qəm oldu yad. Mahmud, şeir oxumaqla ağacanın baş qulağını apardın, gəl gedək. Əgər sevməsəydi, bunları öz mənə öyrətməzdi ki. Doğrudan da hazır cavablıq bizim ailəmizdə irsidir. Gül balamın boyuna qurban olum. Al qızım, bazara girəndə müğayət ol. Əlindəki şüşəni yerə salmayasan. Cəmaat çox diqqətsizdir. Mən özüm anamı qoruyaram. Siz heç narahat olmayın. Mənim oğlum Rüstəmdir. Xeyr, ağacan, mən Zöhrəbam. Daha gedək. Xudafiz. Xudafiz. Qızım, kölgəli ilə ged. Baş üstə, ağacan. Ey bazar cəmatı, nə oturmuşsuz? Ahirət zaman çatıb. Tezliklə səmada ayın nəfəsi kəsiləcək. Bu sözləri özümdən demirəm. Səma və ulduzlardan agah olan şəhərin münəccim başçısı deyir. Ayağa qalxın, çalışın ki, bu bəlanı uzaqlaşdıraq. Ey bazar cəmatı, nə oturmuşsuz? Deyirlər, ahirət zamandır. İnsanın taleyinin və baş verən hadisələrin qarşısında elmi olmayan, sonsuz səmanı anlamaqdan aciz qalan bəşərin həyasızlığı o yerə çatıb ki, Allahın qəza və qədərinə dəxalət eləyir. Allahdan başqa heç kimə məlum olmayan işlərə qarışaraq özünü alim və əllamə hesab eləyir. Bunların məsəli Fironun sarayındakı seyirbazlara bənziyir. Belə insanlar azğınlıq içindədirlər. Cəmaatı da yolundan azdırırlar. Həkim, şükür Allaha ki, mənim sənin oğlun Qiyas kimi Allaha şək gətirən oğlum yoxdur. Təbib, elə bilirdim oğlun hikmətli və elmli adamdır. Amma deyəsən, sehirbaz və cadugar olub, ayın tutulacağını iddia eləyir. Allahın işinə qarışmağın ağır cəzası var, ay təbib. Pazarda miskər hücrələrinin qarşısında nə baş verir? Bu qarışıqlığın hamısı
Ərinin ayın tutulacağı barədə verdiyi xəbərə görədir, qızım. Od yaxşıdır, ağacan. Hə, oğlum, yaxşıdır. Mənim dəmirçilikdən xoşum gəlir. Gör necə qəşəngdir. Atan da belə deyirdi. Amma bir gün düşana od vurub yandırdı. Atan? Onun canına görə çox nigaranam, ata. Səhərdən axşama qədər hesab kitabla məşğuldur. Bir dəqiqə belə dincliyi yoxdur. Mən səhərdən axşama can hesab kitabla məşğul olmasam da, yenə də sənin dincliyin yoxdur. Halbuki, ömrüm min olsa belə Asimanın bir parçasını araşdırmağa bəs eləməz xanım. Salam, ağa. Salam, oğlum. Cəmaatın küçə bazarda dediyini eşitmisən? Cəmaat nə istəyirsə desin. Asiman öz yolunu gedir. Şək eləmə, Veys. Şək eləmə. Ay tutulması dediyim vaxtda baş verəcək. Ay Cəmşir, deyirlər Sultan İskəndər Şirazdan gəlib Kaşanın yaxınlığında düşərgə salıb. Deyilənlərə görə ayın tutulmasına baxmağa gəlib. Qədəmləri mübarək. Qorxuram bunadan cəmaat. Sənin başına bəla olsun, oğlum. Həzrət Sultan, əmrinizlə Kaşan hakiminin oğlu Mehriban və Cəmşid Kaşanı ilə birgə huzurunuza gəliblər. Hardadırlar? Çadırda. Cəmşid Kaşanı sizlərdən hansınızsınız? Odur. Qiyasəddin Cəmşid Kaşanı. Kaşan şəhərinin tanınmış mühəndisi, mühasibi və münəccimidir. Bu nə səsküydü şəhər və vilayətlərdə yaratmışsan? De görüm, sən ayın nə vaxt qaralacağını hardan bilə bilərsən? Yəqin ki, Sultan elm adamının güman və ehtimal üzündən söz demədiyini bilir. Mən hər nə demişəmsə, elm və mərifətimin hasil olub. Bilmirəm, bu mövzu nə üçün bu qədər təəccüb doğurur? Öz zamanında Xacə Nəsir də belə bir iddia edib. O Xacə Nəsir idi. Sən kimsən? Allah bəndəsi. Cəmşid. Şəhərin təbibi Məhsul Kəşaninin oğlu. Ləqəbim Qiyasəddin. Bu mənəm. Dəqiq bilirəm ki, Allahın qüdrəti ilə ayın bütünlüklə tutulması 14-cü gecə baş verəcək. Və bu mərifətinin çox az bir hissəsini anladığım Allahın nişanələrindən biridir. Bu elmi qüruruna zəmanət olaraq, ay tutulan zaman sultanın yanında ol. Çox gözəl düşünülüb. Mənim hökmüm belədir. Görək bu cavanın Xacə Nəsirlə oxşarlığı nədədir? Əgər sözlərinin doğruluğu bizə sübut olsa, əmr eləyəcəyəm sənə münəccim xələti geyindirsinlər. Sarayda bizim yanımızda qalacaqsan. Qaşqabağının düyününü biraz at, Cəmşid. Bu məsələni atama xəbər verməliyik. Necə olmasa bu xain darğa atamın düşmənidir. Əmirzadə Marağa rəsədxanası kimi bir rəsədxana tikmək tədarükündədir. Məni göndərib ki, sizi izzət və ehtiramla onun sarayına aparım. Əmirzadənin sonsuz lüsünə və diqqətinə görə ona minnətdarım. Amma mənim Kaşandan ayrılmaq və getmək fikrim yoxdur. Özünüz bilirsiniz ki, atam qocadır, yoldaşım da hamilədir. Bu olası iş deyil. Cəmşid, İskəndər Sultan hər nə istəsə, israrla da, zorla da olsa əldə edir. Özü də mənim düşmənim, xain Darğanın onun yanında olduğu bir vaxtda. Darğanın sənə qarşı olan düşmənçiliyini də hamıdan yaxşı bilirsən. Mən sənin Kaşanda qalmağınla bu macəranın sonunun heç də yaxşı olmayacağını görürəm.
İndi ki Allah sənin üçün belə gözəl fürsət yaradıb, bunu əldən çıxarma. Bəlkə də Allah sənin elm və təhqiqatının inkişafını bu hicrətdə qərar verib. Səmərqənd, Əmirzadə, Uluq bəyin bərəkəti sayəsində elmin beşiyidir. Və sənin elminin, zəkanın, bacarığının sorağı da onların qulağına çatıb. Elə buna görə də hünər və siyasət öyrənmək üçün Mehribanın da sənlə birgə Səmərqəndə gedib yanında olması ürəyimi arxayın və rahat edir. Sultanın sözündən çıxmaq olmaz. Düzdür? Doğru və yaxşı sözdür. Amma bəs Şahlığın oğlu necə? Ürəyinə kin düşsə necə? Əminəm ki, onun sözləri əsassızdır. Boş sözlərdir. Ayın tutulmasını hesablamaq mümkün deyil. Cadugər və falçı olsaydı bəlkə də. Cadugər və falçı. O, həmin təyin elədiyi vaxtda sizin hüzurunuzda olmalıdır. Əgər o düz demiş olsa, sizlə Şiraza gələr və sarayın münəccimi olar. Yox, əgər səhv demiş olsa, onda cəzalandırılmalıdır. Bəs, elçilər? Uluğun elçiləri necə? Narahat olmuyor. Bu mənim boynuma. Necə bilirsən elə? Otur, otur. Getmək istəmirəm ota. Ürəyim bu hicrətdən nə sənə rahatdır? Bəlkə də bugün hicrət eləmək vəzifəndir. Bu sərdabə şahiddir ki, oğlum harda olur olsun, ürəyim mənim məhəbbətimlə doludur. Düzdür, getməyinə görə qəmlənirəm. Amma sənin ucalığına görə şadam. Arzum budur ki, həmişə səsin, sorağın yüksək yerlərdən gəlsin, amma oğlumun ucalığından danışsın. Ürəyimə damıb ki, mənə qarşıda çətinliklər gözləyir ata. Elə bu sərdabə şahiddir ki, mənim Cəmşidin bütün nailiyyətlərinə yalnız çətinliklə çatır. Ata. Yadındadır. Ata, mən məyini suya atmışdım. Məni sərdabədə həbs elədin. Səni sərdabədə o qədər həbs eləmişəm ki, sayə hesabı yadımdan çıxır. Yadındadır, sərdabədə. Nə yaxşı ki, bu sərdabənin üzü səmaya doğrudur. Sizin tənbihiniz gözümün səmaya doğru açılmasına səbəb oldu. Əldə elədiyim hər nəyim varsa sizə borcluyam. Vallahi atacan, əldə elədiklərimin hamısı sizin sayənizədir. Sən məsuldun, fəxrisən. Biraz nuş eləyib dincəlin. Məncə harda olsa indi gəlib çıxar. İndi dincəlmək vaxtı deyil. İskəndər xanın qaraolçuları şəhərin ətrafında pusqu qurublar. Bəs bu vəziyyətdə şəhərdən necə çıxacaqsınız? Narahat olmayın. Biz Uluq bəyin elçiləri ilə xaraba karvansaranın yanında vədələşmişik. Səfərə hazırlaşın.
Sürətlə hərəkət eləməyimiz üçün az və yüngül əşyalar götürün. Gün batmamış darvazadan keçməliyik. Qorxu təhlükəsi var. Yaxşı deyil. Məni dua elə, ana. Ay Allah. Ey sahib. Ağastakiniz. Ağrağın canım. Kâribân çəbəliyəm, ruh-i rəvanımdır gedər. Bu yaralı qəlbini almış özü ilə aparır. Gözlərim ağlar, qolum ağlar, təvahımdır gedər. Ayrılır mənlər, sümüklər uzaqlaşdıqca o, qalmışam baxa-baxa, sorma mənim kimdir gedər. Getməyim də can çıxar, bu taqətsiz bədənimdə. Görürəm getdikcə yanır, canı-canıdır gedər. Ayın tutulmasını görməyə də imkan verməlilər.
Kaş doyunca bunu seyir edebileydim. Yeni de ay tutulması Cemşit. Bütün başına gelenler ile bunun ucbatındandı. Mehriban. Ayrı ayrı gitmeyin, birlikte gidin. Ben tez kaydacağım. Ara. Boynumda bir vacip hak var. Düşman kılıncını sıyırıp pusku kurduğu bir vakta. Cemşit, senle nigaranım. Yüreğine pis şey getirme. Uluğ beyin düşergesinde görüşerik. Bilirdim ki hudafisleşmemiş gitmeyeceksen. Eğer bilseydim ki ayın tutulması macerası bu kadar dertler yaratacak, haber vermezdim. Yok, bu el mehline yaraşmaz. Senin elədikləri, senden evvelkilerin başına getirilenlerin yanında hiç ne deyil. Benim sabrim de onların mində biri kadar değil. Cemşit. Senden söhbət eləmək mənim üçün bal kimi şirindi. Ama o dediğin fitnələrə görə ürəyinə qorxu salma. Allaha təvəkkül elə. Bilirəm, həyat yoldaşın səni görməyincə arxayın olan deyil. Nə qədər gecə düşməyib, qalx get. Xudafizləşə bilmirəm. Şahların huzuruna gedərkən karşına bir məqsəd qoy. Yalnız elmini artırmaq. Bir küncə çəkilib öz işinlə məşğul ol. Sən məşhurlaşdıqca paxıl və bətaxların hiləsi də daha çox olacaq. Məni dua eləyin. Qalx get. Allah yolunu açıq eləsin. Size ya çaparak geldim. Salam. Tek sen. Ehli ayalı mı? Çatmayıblar. Benden evvel yol açıyorlar. Çok evvel. Ara. Mehriban. Meyin. Mehriban! Meyin! Mehriban! Meyin! Mahmur! Mehriban! Meyin! Mahmur, Mehriban, gel boş yere, vaxtını itirmə. Bu qıtlaqdakı xəncər sənə tanış gəlmir, hə? Eğer istəyirsənsə bu uşağın başı. O uşağın başından bir tükə istəyir olsa, səni tikə tikə doğrayaram. Murdar, əlini çək. Dayan, irəli gəlmə. Gör necə coşur. Afərin. Allah'ın and olsun. Sənin bu qədər kininə nifrət eləyirəm. Sən kimsən belə cürət eləyirsən? Yanındakı bu qarovullara de, əgər havada bir ağca qanat belə uçsa, bu xəncər uşağının qanına bulaşacaq. Bəs o biri yoldaşlarım hardadılar? Soruşuram, hardadılar? Narahat olma, qorxma.
Hamısı buradadır. Onları azad elə, darğa. Azad elə, sənə mən lazımam. Niyə bu qədər nifrəti heç bir od yandırıb yaxmır? Axı, nə üçün yandırmır? Bilirsən nəyə görə? Sinəmə elə bir od düşüb ki, rüxsarımı qana buluyub. Təbibin oğlu, münəccim başı, hər nə istəmirsən, əldə eləmirsən. Ürəyin hər nə istəyibsə, nə vaxt nə nəğmə çalmışsan, onu da hamısı oynayıb. Bəs mən necə? İt və çaqqallar kimi yayın cırhacırında, səhrada o tərəf bu tərəfə qaçmışam. Həmişə danlanıb alçalmışam. Məlikə Aşanın sarayında adam yerinə qoyan var idi, səndən soruşuram, var idi? Ey alım, iki canlıdır. Körpəsinə zərər dəyər, eləmə. Eləmə. Bəs niyə heç kim mənim iflic uşağımın halını soruşmur, hə? Hamı onu uğursuz hesab eləyirdi. Hamı sonsuz olduğumu mənim başıma vururdu. Kim məndən üstündü, hə? Hətta o adicə nərmənazi Mehribanı da məndən üstün bilirdilər. Mehribana nə eləmişsən, hə? Mehribana nə eləmişsən, hə? Sənin mane olduğun haqq hesabımı axır ki indi çürütdüm. Sən mənim bütün fikirlərimi alt üst elədin. Amma indi isə istəklərimi həyata keçirməyin vaxtıdır. Yox. Sənə mən lazımam. Mən səninəm. Orada dayan. Diz üstə. Orada dayan. Diz üstə çök. Elə o cürdə mənə tərəf gəl. Gəl, yaxşıdır. Gəl, gəl. Mənə tərəf gəl. Gəl, mənə tərəf gəl. Əmir, əmir, onu buraxın. Buraxın, gedək, əmir. Əmir, buraxın onu! Əmir, nə olur? Əmir, sehirbazdı! Onun dedikləri düz çıxdı, biliyorum, qarabağım! Kəfəslərini kəsin! Tutun onları! Gün çıxmamış yola düşəcəyik. Hava açılmamış bu cənazələr dəfn olunmalıdır. Bu cənazənin dəfni sənin yox. Mənim ixtiyarımda, Dəmir. De ki, yerə qoysunlar. Mehriban, bu elədiyin qardaşlığa yaraşar?
Qalx sənə deyim. Sənə deyim. Yox, ağlamıram. Ağlamıram. Üzünü örtün. Örtün, örtün üzünü. Su! Ne oldu? Veys sağdı. Təkcə Veys. Mehriban. Səmanı mənə tapşırdın ki, yeri özün üçün saxlayasan, hə? Düz eləmədin, qardaş. Düz eləmədin. İndi səni göylərdə seyr edirəm. Qoşun başçısı Kaşana tərəf bir qasid göndərdi. Bu müsibət xatının belini qıracaq. Mənim təqsirimdir. Xatunun dərdinin üstünə dərd gələcək. Səbirli olmalıyıq. O qədər məhəbbətin əvəzi belə olmamalıydı məyin. Kinənin qılıncı yalnız qanla kütləşər, Cəmşid. Gəl gedək. Qorxuram qaranlığa düşər idi ya orada əsəbləşər. Orday mənim kimi körpə bastırmayıb halımı bilsin. Özün bilirsən ki, bütün bunlar Allahın hökmü iləndir. Bəlkə də məsləhəti belədir. İstəmədi Mehriban və bu pak körpə Səmərqənd mülkünün çətinliklərini görsün. Düz deyirsən. Amma ata öz düşərgəsinə görə əziyyət çəkir. Həkimin hikmətinə əsasən yox. Gedək, Cəmşid. Mahmud. Evladımla müğayət ol, Mehriban. Müğayət ol. Halın yaxşıdır? Halın, halın necədir? Şükür. Gözlərini yum. Yol tez qurtaracaq. Məqsədə çatmaq üçün ürək xoş olmalıdır. Bugün bizim üçün dünya sona çatmayıb. Ay xanım. Bircə sənin Səmərqənddə rahat olmağına şadım. Daha heç bir nigarançılığım yoxdur. Aramımı aldı sənin hüsnü cəmalın dilbə. İstəyirəm buradan Səmərqəndəcən sənə qəzəl oxuyum. Anandan müğayət ol. Hay kişi. Yoldaşınızın halı yaxşı olsaydı, sürətlə gedərdik. Yaxşı deyil. Heç yaxşı deyil.